yurdadır. Fikri zikri veçni yapçılıqdadır. Kərbəla ziyarətin görən insan, yetimlə əlbəttə onlar mehriban. Uzaq durma qumbedala qalardan, salamlar da var buraya qalardan. Sən bizim örmətli qardaşımızsan, yaxşıların qardaşı bas qaldıq qal. Asılka dəhr edir sənin adından, sən promoy canavarsan olsun halal. Sən bizim örmətli qardaşımızsan, yaxşıların qardaşı bas qaldıq qal. Asılka dəhr edir sənin adından, sən promoy canavarsan olsun halal. Qaldı tura, başol qədəh verir sənin adından.